Salam, hörmətli tamaşaçılar, yenə də ənənəmizə sadiq qalaraq hər şey daxil verilişi növbəti məşhurların evindədir. Artıq, hörmətli tamaşaçılar, siz də bildiniz ki, söhbət kimdən gedir? Tarix xanım yoxdur evdə. Salam əleyküm. Deyəsən, bizi qəbul eləmək fikriniz yox idi, yox? Yox, nəyə görə ki, Allah eləməsə. Doğrudan, sağ olun. Sizin qızınızdır? Adı nədir? Sevgim. Adı hüdür? Deməli, Musa müəllimdən ikinizin qızınız. Hey, elə bizim mövzumuz da sevgidən dostluğa, dostluqdan sevgiyə. Belə bir mövzumuz var. Musa müəllim deyir ki, mən Tarix xanım, mən deyir, əziyyət vermirəm deyir. Deyəsən, yeməkləri Musa müəllim bişirəcək, bu dəfə tərsini alacaq. Bir yerdə həmişə çalışırıq ki, yeməkləri oxuduğumuz kimi yeməklər də bərabər. Çalışırız ki, pişirir. Daha doğrusu Tarana xanım pişirir. Yox, bir yerdə pişir. Yox, deyəni, Musa, bir yerdə pişir. Bəs bu arvad bu boyda yemək pişirə, əziyyətini yerə vurmaya çəkiliş üçün. Yemək pişirək deyəndə ki... O xuşbacı evdə olmayanda... Demək ki, evdə nə Tarana xanım, nə də Musa müəllim yemək pişirmir. Pişirənləri var. Dedi ki, bu günləri yeməyi şəxsən Tarana xanım. Xahiş eləm, Musa müəllim, kömək eləməyin. Əvvəl fikrim var idi ki, toyuğu sizə doğratdırım. Amma yox, elə olmayacaqdı. Toyuğun özündə Tarana xanım doğrayacaqdı. Yox, mən istəyirəm. Niyə bir çəksin? Mən özüm doğru... Bunlar elə bilirlər ki, heç nəyə qoymurlar mən eləyim. Elə bilirlər ki, mən işini bacarmıram. Amma əllərimdə donur burada. Mən çox incə olduğum üçün mənə kömək eləmək lazım. Mən elə gəl ki, bıçaq böyük deyə. Mən elə fikirəşəm, bir toyuq doğramaq üçün. Yox, sizcə bu toyuq doğramaq üçün? Bilmir amma. Əslinə baxanda mən qoy boynuma alım ki, heç vaxtı toyuq doğramamışam mən. Heç bir vaxtı. Birinci dəfə toyuğu, Tərənə xanım hər şey daxildə. Yox, Musa mənim, kömək eləməyin ehtiyac yoxdur. Şəxsən biz özümüz istəyirik ki, Tərənə xanım bu toyuğu özü doğrasın, bişirsin. Yola verir. Heç o özü bişirmək də istəmir də əslində. İstəyirdi ki, Musa müəllim toyuğu doğrasın, Ofelia xanım soğanları doğrasın. Amma bu günləri hər halda biz çalışacağıq ki, o soğanla deməli, toyuğu özünə hazırladıq. Bayaq da Musa müəllim də deyir ki, ver toyuğu mən doğrayım, ver soğanı mən doğrayım. Pis örgətmirsiniz Musa müəllim, sizcə Tərənə xanım, bab elə. Sonra da bab elə söz söhbətlərə səbəb olur. Niyə? Burada nə var ki? Həmişə, o əli dona-dona mən razı deyiləm, axı o... Ürəyiniz ağrıyır. Ürəyim ağrıyır də o... Nə olar, əziyyət çəkər də, biraz insan əziyyət çəksə nə olar? Elə yetim həmişə əziyyət çəkib də, elə onsuz da. Musiqinin səsi məni ilə bu otağa gətirdi. Deyəsən, bura Sevgimin otağıdır. Sevgim, sənin otağındır bura, valla. Nə ifa eləyirsən belə sən? Musiqi ilə aran necədir? Yaxşı. Musiqi dərs alırsan? İfa eləyə bilirsən, belə oxuya bilirsən? Eləyə bilirəm. Getdim gördüm bulaqdadır, əl üzünü yumaqdadır, qoşaxana yalaqdadır, hey! Sar kamanım gəl gəl, qaşı kamanım gəl gəl, məhəbbətim gəl gəl, saadətim gəl gəl. Əgər yaxşı olacaqsa səsi, sənəti öz seçiminə baxır. Mən çünki uşaqlarım da ailə quranda onlara mane olmamışam ki, ona get, buna get, öz seçimlərini eləyiblər, özləri seviblər. İndi maşallah iki qızımız ailə qurub, ikisi də xoşbəxtdir. Tə
təbii olmayan bir şeyleri görürsünüz də, mən özüm necə təbii yəni? Çox, elə mən onu qeyd eləmək istəyirdim ki, Tənxan, ümumiyyətlə mətbəğə makyajla girirsiniz girəndə, adi vaxtlarda. Ümumiyyət makyajsız halınız olur, yoxsa həmişə belə düzümdə? Əslində baxanda mən elə şey, parikmaxıra da getməmişəm, özüm saçımı belə götürdüm, buradan vurdum, bir balaca da makyaj eləmişəm. Mən qocalanda da, elə özüm qoca olanda da insanların gözü qarşısında mən qocalacağım. Görünüşə görə səhnədən uzaqlaşmaq olar mı? Bəli, niyə olmur ki, görünüşə görə? Əsas elə görünüşdür də. Doğrudan, mən elə bilirdim, əsas səsdir Musa müəllim. Yox, səsdir, əsasdır, görünüşdür. Tərəni xan qeyd edir ki, əsas görünüşdür. Siz necə fikirləşsiniz? Valla, görünüş də şərtdir, elə səs də sərtdir. Onda belə çıxır ki, bir neçə ildən sonra siz tək oxumalı olacaqsınız. Bilməsin, əgər Tərəni xanım səhərlərindən uzaqlaşsa, yəqin ki, mən də uzaqlaşarım. Neçə ildir ailə həyatı qurmuşsunuz Musa müəllim? 21 ildir. 21 ildə Tərəni xanım sizə süfrəyə öz əllərinlə neçə dəfə olar ki, sayılı günlər yemək hazırlayıb gətirib qoyub. Amma düzünə etiraf edin, çox xayir. Çox olub. Yəni o neçə dəfə bax. Yəni o qədər az olub ki, əslində Musa müəllim o qədər də dəqiq yaddaşında deyil. Amma Tərəni xanım oradan dedi ki, 21 ildə 21 dəfə Musa müəllimə şəxsən öz əlləri ilə yemək hazırlayıb. Bəzən çox olub. Yəni 21 ildə 21 dəfədən çox olub, ancaq əsas odur ki, olubdur. Olub, bəli, əlbəttə ki. Ən dadlı yemək hansıdır? Hamısı, nə bişirirsə hamısı dadlıdır. Aha, deməli Musa müəllim üçün fərqi yoxdur. Tərəni xanım üçün zəhər də bişirsə, o da tart olur. Mən onu bal kimi qəbul edirəm. Ki mən ona zəhər bişirmərəm. Doğrudan. Birdən bezsəniz Musa müəllimlə. Dünyada mən ən gözəl şeyləri istəyirəm ki, Musa müəllim yesin. Sözün açıq mənasında. Yəni evdə bir dənə də bir şey olsa, onu mən özüm başqa bir şey yeyib onu ona saxlayaram. Tərəni xanımgilin qonaq otağındayıq da biz qonaqları burada qəbul eləyəcək Tərəni. Bəli. Valla, mən yenə deyirəm ki, ola bilər ki, mən pis pişirdim yeməyi də, bəyənməyəsiz. Amma valla, bilmirəm də, illərdir mən yemək pişirmirəm. Boynumu alıram da, boynumu alıram ki, hər şey pis olacaq. Gözümə maraqlı bir məqamdan açdı. Tərəni xan, bu alanda elə beləydiniz, yoxsa? Yox, bunu Musa müəllim özü asobu düzəltdirib. Mənim şəkillərimi... Yox, öz şəkilləri deyil mənim. Bunu mənə sürpriz eləyib ad günümdə. Bayırda da bir gördünüz ki, girişdə bir böyütdürmə şəklim var. Maşallah deyin, o qədər sevgimizdən danışdılar ki, görsən gözdəydilər. Nə oldu ki gözdəydilər? Siz bizdə özdəki yataq otaqlarımızı cüt-cüt görüb deməli, ayrılmışsınız. Bizi ancaq ölüm ayıra bilər. Doğrudan. Bəli. Biz bir-birimizə kimlər nə deyir desin, bilirsiniz necə? Bizi həzm eləyə bilməyənlər var ki, gözləri götürməyənlər var ki, buradan deyirəm. Ay, qısqananlar çatdasın. Засверкали звезды ярко, лепестками розы сладкой. Между нами ночь загадка, назову тебя шоколадкой. Ты играешь шоколадка, чики-та, чики-чики-чики-та. Но играешь шоколадка, чики-та, чики-чики-чики-та. Но не знаешь шоколадка. Qabiliyyət budur da. Ot parçasıyam, maşallah. Hər halimlə ot parçasıyam, ona görə gözləri götürmür də məni. Musa müəllim elə mənə baxanda qidalanır. Neydir yeməyi? Musa müəllim artıq götürüb özünün çəkisini. İndi qoymuram onu çörək yesin ki, biraz arıqlamaq lazımdır Musa müəllim. Biz əvvəl ailə olmuşuq, sonra dost olmuşuq, sonra başlamışıq ifa eləməyə. Necə ailə olmuşuq? Biz ailəli də, necə ailə? Biz bir yerdə ər və arvad. Lap əvvəldən necə yəni bir-birinizdən tanış olmuşdunuz? Siz istəyirsiniz ki, elə hər şeyi eşib tökəsiz. Biz dost olmamışıq. Elə bir başa sevgi olmuşuq. Biz bir baxışdan belə çarpılmışıq, çak. Sevginizdən yaranan sevgin
Yəni balanız var, maşallah. Yəni nəvələriniz var. Doğrudan da yəni buna sevgi demək olar ki, yəni sizin mən bayaq ona görə qeyd elədim ki, yəni bu boyda dözümlülük məncə bu Təranə xanım. Dözümlülük deyəndə ki, siz elə danışırsınız ki, Təranə elə bir kaprizli bir insan deyil ki, o Musa müəllim ona dözsün. Əslinə baxanda mən Musa müəllimə elə öz uşağım kimi baxıram. Mən Musanı siz ona dözürsünüz? Bəli. Yox, mən ona dözürəm. O çox biraz kaprizlidir. Mən çox səbirli insanam. Mən birinci dəfədir ki, doğrudan da kimsə görürəm ki, Musa müəllimə səbirli deyil. Yəni bizim bir-birimizə hədsiz dərəcədə olan sevgimizin yəni sevgimizdən doğur ki, bir-birimizə başa düşmək. Yəni mən hansısa insana zərər yetirmək istəyirəmsə, haranı vurub dağıtmaq istəyirəmsə, yəni Təranə xanım onu məndən çox yaxşı hiss eləyir. Sənsə mənə vəfasızlıq eylədin, sənsə mənə vəfasızlıq eylədin. Söylə görəm, sən mənim üçün nə eylədin, nə eylədin, nə eylədin. Söylə görəm, sən mənim üçün nə eylədin.